Koronavirus infeksiyasının ölkədə yayılmasının qarşısının alınması məqsədilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən ölkədə xüsusi karantin rejiminin elan edilməsi çərçivəsində 65 yaşdan yuxarı insanların da evdən çıxması qadağan edilib. Bundan sonra karantin dövrü ərzində həmin sosial məişət xidmətləri yaşı 65-dən yüksək olan və tənha yaşayan vətəndaşları da əhatə edəcək. Karantin dövrü ərzində sosial məişət xidmətləri yaşı 65-dən yüksək olan və tənha yaşayan vətəndaşlar evdə olduqları müddətə gündəlik tələbatları ilə bağlı bu və ya digər zəruri ərzaq və avadanlıqların, dərman vasitələrinin alınması, müxtəlif ödənişlərin edilməsi ilə bağlı evdən bayra çıxmalarına ehtiyac qalmadan bu istiqamətdə elə evlərində dəstəklə təmin olunacaq, ehtiyac duyduqları sosial məişət xidmətləri ilə əhatələnəcək. Bunun üçün yaşı 65-dən yuxarı olan və tənha yaşayan vətəndaşlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 142 çağrı mərkəzinə zəng edərək qeydiyyata alınmalıdır. Səfərbərlik, hərbi xidmətə çağırış hökumətin diqqət mərkəzindədir. Yaxın vaxtlarda bununla bağlı qərar qəbul ediləcək. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konfransında qurumun mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov deyib. Sumqayıt, Abşeron və Bakı daxilində sərnişinlərin gediş-gəlişi sərbəst olacaq. Bölgələrdə olan Bakı qeydiyyatlı vətəndaşların da Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonuna gəlmələrinə icazə veriləcək. Bölgələrdə olan vətəndaşların isə Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonuna gəlməsinə xüsusi şərtlərlə icazə veriləcək. Koronavirus infeksiyasının yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədilə Nazirlər Kabineti yanında xüsusi qərargahın tapşırıq və tövsiyələrinə uyğun olaraq ötən gün axşam saatlarında paytaxtın Nizami, Xətai, Sabunçu, Suraxanı, Xəzər, Yasamal, Nəsimi rayonlarında küçələrin yuyulması işləri aparılıb. Bu səhər yenidən davam etdirilən yuyulma işləri paytaxtın bütün rayonlarındakı əsas köməkçi, ara küçə və yolları əhatə edir. Türkiyədə koronavirusa yoluxanların və ölənlərin sayı artıb. Bu barədə ölkənin Səhiyyə Naziri Fəxrəddin Qoca məlumat yayıb. Nazir bildirib ki, indiyədək Türkiyədə 37 nəfər koronavirusdan dünyasını dəyişib, virusa yoluxanların sayı isə 293 nəfərə çatıb. Dünyada koronavirusa yoluxanların sayı artaraq 381.761 nəfərə çatıb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı məlumat yayıb. Bildirilib ki, 16.500-dən çox insan koronavirusun qurbanı olub. Ən çox yoluxma və ölüm Avropa bölgəsində qeyd alınıb. Avropada 171.424 yoluxma və 8.743 ölüm halı qeyd alınıb. Koronavirusa yoluxma və ölüm hadisələri indiyədək ən az Afrikada qeyd alınıb. 990 yoluxma və 23 ölüm. Gürcüstanda koronavirusa yoluxanların sayı 66 nəfərə çatıb, onlardan 8-i sağalıb. Bu barədə Gürcüstan hökumətinin koronavirusla bağlı yaratdığı xüsusi rəsmi saytında bildirilib. Qeyd olunub ki, hazırda karantində 3320, stasionar nəzarətdə isə 235 nəfər saxlanılır. Bu və digər xəbərləri daha ətraflı ATV Xəbərin saat 18 və 20:30 buraxılışlarında izləyə bilərsiniz.